Əliyar Ağayevin rəhbərliyi etdiyi Kopenhag - Borussia Dortmund matçının yan xət hakimlərindən biri Zeinal Zenalov, Cin ləqəbli tanınmış müğənnisi Ceyhun Zenalovun qardaşıdır. Sənətçi bununla əlaqədar Instagram hesabında xüsusi paylaşım edib. Oyunun baş hakimi Eləmad Azərbaycan. Onun qardaşı Zeinal Zenalov mənim qardaşım, doğma qardaşım. Ey krossavçik qeyd edək ki, Zenal Zenalov 1985-ci ildə Bakı şəhərində anadan olub. 2006-cı ildən hakimlik fəaliyyətinə başlayan Zenal 2009-cu ildən premyer liqa oyunlarında linesman kimi fəaliyyət göstərir. 2011-ci ildən isə FIFA dərəcəli yan xətt hakimidir. Maraq üçün deyək ki, Azərbaycanlı hakimlər briqadasının idarə etdiyi Kopenhag - Borussia Dortmund görüşü 1-1 bir hesab ilə yekunlaşıb. Əliyar Ağayev ilk hissədə 1, fasilədən sonra isə 3 futbolçuya sarı vərəqə göstərib. Qolların yəlfləri 23-cü dəqiqədə Torgan Azar, 41-ci dəqiqədə isə Haukan Haraldssondu. Sühlebaşaçadan maçdan sonra Dortmund klubu 9 xalla qrupu 2-ci yerdə tamamlayaraq 8-də 1-ci finala yüksəlib. Qələbiyə həsrət qalan Kopenhag isə cəmi 3 xalla 4-cü yeri tutub.